Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahid. Əvvəlcə aprelin 5-i Hicri Şəmsi təqvimi ilə Fərvərdin ayının 17-sini olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Xuzistanda zəlzələ oldu. Tehranda evlərin kirayə haqqı kəskin artdı. Ramazan ayına görə onlarla iş yeri bağlandı. Prezident, Azərbaycan-Türkiyə birliyini pozmaq istəyənlərin arzuları puç olacaq. Paşinyan, Ermənistan-Azərbaycanla normallaşma prosesinə sadiqdir. İndi isə daha ətraflı. Xuzistan əyalətinin Ramşir rayonunun Müşarigə şəhərində 4,9 bal gücündə zəlzələ olub. Bu barədə Tehran Universitetinin Seismografiya Mərkəzi məlumat yayıb. Yeraltı təkan yerli vaxtla saat 12:15 dəqiqədə yerin 16 kilometr dərinliyi ilə qeyd alınıb. Zəlzələ Əhvaz, Məscid, Süleyman, Abadan, Mahşəhər şəhərlərində də hiss olunub. Mümkün dağıntılar və insan itkisi barədə açıqlama verilməyib. İranın paytaxtı Tehran şəhərində evlərin kirayə haqqının artması xüsusilə aztəminatlı ailələri çətin vəziyyətə salıb. Bu barədə İranın İqtisad qəzeti məlumat yayıb. Məlumatda bildirilib ki, son bir il ərzində paytaxtda mənzillərin kirayəsi bir neçə dəfə artıb. Qəzetin yazdığına görə son aylar ərzində mənzil kirayələrində 52% artım qeyd alınıb. Qəzet bunun ölkədə artmaqda olan inflyasiya səviyyəsi və mənzil bazarındakı inflyasiya ilə əlaqəli olduğunu yazıb. Qeyd edək ki, İbrahim Rəisi prezidentliyinin ilk günlərində ölkədə mənzil probleminin həll olunacağına söz verib. O, ölkədə mənzil çatışmazlığının aradan qaldırılması üçün illik 1 milyon mənzilin inşa edilərək istifadəyə veriləcəyini deyib. Rəisinin hakimiyyətə gəlməsindən bəri İranda mənzillərin qiyməti və kirayəsi ortalama 2,7 dəfə artıb. Etnik bəluçların kompakt yaşadığı Hörmüzqan əyalətində Ramazan ayında fəaliyyət göstərdiyinə görə 107 iş yerinin fəaliyyətinə qadağa qoyulub. Bu barədə İran mediası məlumat yayıb. Məlumatda iş yerlərinin Ramazan ayına hörmətsizlik etdiklərinə görə bağlandıqları və 13 iş yeri sahibi barədə cinayət işinin açıldığı bildirilib. Qeyd edək ki, bundan əvvəl İran Daxili İşlər Naziri Əhməd Vəhidi oruculuq ayı qaydaları ilə bağlı iş yerləri və vətəndaşlara xəbərdarlıq etmişdi. Nazirin çıxışından sonra İranda məcburi hicab qaydalarının pozulmasına və musiqi səsləndirilməsinə Ramazan ayı qaydalarını pozduqlarına görə minlərlə iş yerinin fəaliyyətinə qadağa qoyulub. Almaniyanın Xarici İşlər Nazirliyi İranda insan haqlarının pozulması və repressiyalarla bağlı bəyanat yayıb. Bu barədə Almaniya Radiosunun Fars bölümü məlumat verib. Bu, aprelin 4-də BMT İnsan Hüquqları Şurasının Fakt Araşdırıcı Komitəsinin mandatının və BMT-nin İnsan Haqları Şurasının İranda İnsan Haqları üzrə xüsusi məruzəçisi Cavid Rəhmanın mandatının uzadılmasından sonraya təsadüf edir. İranda insan haqlarının pozulması və bu sahədə fəlakətli vəziyyətin yaranmasına görə məsul olanlar cəzasız qalmamalıdır. Biz İran xalqını tək qoymayacağıq, onların taleyi ilə bağlı məsuliyyət daşıyırıq deyə bəyanatda bildirilib. Qeyd edək ki, BMT-nin İnsan Haqları Şurasına üzvü olan ölkələrin aprelin 6-sında qətnamə qəbul edərək bu Təşkilatın İranda İnsan Haqları üzrə xüsusi məruzəçisi və Birləşmiş Millətlər Təşkilatının Fakt Araşdırıcı Komitəsinin missiyasının daha bir il uzadılmasına qərar veriblər. İnsan Haqları Şurası Cenevrədə keçirilən 55-ci iclasında İranda insan haqlarının vəziyyəti ilə bağlı qətnamə layihəsinə səs verib və qətnamə sonda 24 müsbət, 8 mənfi səs və 15 bitərəf olmaqla təsdiqlənib. Qətnamədə həmçinin müstəqil beynəlxalq Fakt Araşdırıcı Komitənin 2022-ci ilin etirazları ilə bağlı insan hüquqlarının pozulması hallarını, xüsusən də qadınlar və uşaqlarla bağlı araşdırmaların aparılması missiyasının vacibliyi vurğulanıb. Davam edirik. Ötən gün İranın Sistan və Bəlucistan əyalətinə baş verən silahlı qarşıdurma zamanı yarım hərbi bəsic üzvü olan 4 etnik bəluc sepah tərəfindən öldürülüb. Bu barədə məlumat yayan bəluc fəallarının kampaniyası sepahın bəluc bəsicilərindən canlı sipər kimi istifadə etdiyini yazıb. Bildirilib ki, milliyyətçə bəluc olan bəsic üzvləri Ceyş-Ədil silahlı təşkilatına qarşı əməliyyatda iştirakdan yayınmaq istədikləri üçün cəzalandırılıblar. Qeyd edək ki, aprelin 4-də Ceyş-Ədil silahlı təşkilatı Cabahar, Rask və Sərbaz bölgələrində sepah, bəsic və polis məntəqələrinə hücum edib. Rəsmi məlumata görə qarşıdurma zamanı 13 hökumət qüvvəsi, 18 silahlı bəluc həyatını itirib. Ceyş-Ədil təşkilatı isə yaydığı bəyanatda 18 üzvünün öldüyünü təsdiq edərək 200 hökumət qüvvəsini zərərsizləşdirdiyini iddia edib. Aprelin 4-ü günortadan sonra Əfqanistanla İran sərhədində qarşıdurma olub. Hadisə Əfqanistanın cənub-qərbindəki Nimruz əyalətində Taliban qüvvələri ilə İran sərhədçiləri arasında baş verib.
Qarşıdurma səbəbindən sərhəd bağlanıb və gömrük keçid məntəqəsində nəqliyyat və vətəndaşların gediş gəlişi dayandırılıb. Məlumatda Taliban qüvvələrinin bir İranlı sərhədçini saxladıqları bildirilib. Taliban hərəkatının nümayəndələri və İran hakimiyyəti toqquşma ilə bağlı məlumatı hələlik şərh etməyiblər. Qeyd edək ki, bundan öncə çəkilən sərhəd məntəqəsində bir neçə silahlı qarşıdurma baş verib və Taliban qüvvələri Sepah üzvlərini əsir götürüblər. Aprelin 5-ci səhər saatlarından başlayaraq Tehran başda olmaqla İran şəhərlərində hökumətin Qüds günü adı altında təşkil etdiyi İsrailə qarşı eylemlər keçirilir. Paytaxta keçirilən eylemdə İsrailin Dəməşqə avia zərbəsi nəticəsində həlak olan Sepah komandirlərinin meyitləri olan tabutlar gəzdirilir. Komandirlərin meyitləri eylemlər başa çatdıqdan sonra dəfn olunmaq üçün şəhərlərinə göndəriləcək. İranın rəsmi dövlət mediası eylemlərin 2000 şəhər və yaşayış məntəqəsində keçirildiyini iddia edib. Sosial media fəalları və müstəqil jurnalistlər eylemə azyaşlı uşaqların məktəblərin cəlb edildiyini bildiriblər. Bununla yanaşı bildirilib ki, əhalinin mitinglərinə qatılmadığı üçün hökumət dövlət idarələrində işləyənləri, öğrenciləri və bu ölkədə dini təhsil alan xarici vətəndaşları məcbur olaraq eylemə cəlb edir. Sosial şəbəkələrdə yayılan video və fotolardan hökumətin bütün cəhdlərinə baxmayaraq bugün səhər saatlarından başlayan mitinglərdə iştirakçıların az olduğu və eylemlərin sönük keçdiyi görünür. Qeyd edək ki, ilk dəfə 1982-ci ildə Ruhullah Xomeyninin təşəbbüsü ilə Fələstinin azadlığına dəstək və İsrailin məhv edilməsi tələbi ilə İsrailə qarşı miting keçirilib. O vaxtdan İranda, Livanda və bir neçə başqa ölkədə İranın maliyyələşdirdiyi və ələ aldığı qruplar hər il Ramazan ayının sonuncu cümə günü bu cür eylemlər keçirir, İranın siyasi ideoloji müharibəsinə dəstək verirlər. Axios saytı İsrail rəsmilərinə istinadən bildirib ki, İran aprelin 1-i Dəməşqdə konsulluğuna olunmuş həmlənin əvəzini açmaq istəsə, kəskin reaksiya ilə qarşılanacaq. İsrail rəsmiləri Təl-Əvivin maraqlarına İran tərəfindən ehtimal olaraq həmlə olunarsa, bölgədə cari gərginliklərin artması ilə nəticələnəcəyini deyiblər. Xatırladaq ki, Başnazir Benyamin Netanyahu aprelin 3-ü deyib, İran illərlə İsrailə qarşı birbaşa və proksi qüvvələrinin vasitəsilə hərəkət edib. Bu səbəbdən müdafiə olunmaqla yanaşı İranın əleyhinə hücum mövqeyi də tutacağıq. Birləşmiş Ştatlar prezidenti Joe Biden həmin tarixdə Netanyahu ilə telefon danışığında tam aydın şəkildə deyib ki, Amerika Birləşmiş Ştatları İsraili İranla qarşı durmada dəstəkləyəcək. Xəbərlərimiz davam edir. İran hava yollarına məxsus təyyarə Ermənistana aktiv şəkildə silah daşıyır. Bu barədə Telegram kanallarında məlumatlar və foto faktlar yayılıb. Yayılan məlumatlara görə 5 gündür ki, İran hava yollarına məxsus Boeing yük təyyarəsi Ermənistana aktiv şəkildə silah daşıyır. İrandan Azərbaycana narkotik vasitələrin keçirilməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. Aprelin 3-də saat 03:38-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində sərhəd naryadının sayıqlığı nəticəsində 19 kg 550 gram narkotik vasitə və 4370 ədəd narkotik tərkibli güclü təsir edici metadon M40 həblərinin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycan Respublikasına keçirilməsinin qarşısı alınıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Kəlbəcər rayonunun Ağdaban kəndi ərazisindəki qəbristanlıqda minalanmış sahə aşkar olunub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ərazidə POMS 2M tipli piyada əleyhinə minaların məftil çəkmə üsulu ilə qurulduğu müəyyən edilib. Qeyd edilib ki, bu tip minalar dairəvi şəkildə məhv etmə radiusuna malikdir və üzərindəki qəlpələrin parçalanması ilə ciddi fəsadlar yaradır. Mülki şəxslərə və hərbi qulluqçulara qarşı təxribat törətmək məqsədi ilə qurulan minalar Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən təhlükəsizlik qaydalarına riayət edilməklə zərərsizləşdirilib və ərazidən müsadirə edilib. Azad edilmiş ərazilərin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi üzrə fəaliyyətlər davam etdirilir. Buraxılışımız davam edir. Bugün Birləşmiş Ştatlar, Avropa İttifaqı və Ermənistan arasında Brüsseldə keçiriləcək üç tərəfli görüş Azərbaycanın və Cənubi Qafqazda işbirliyinin əleyhinədir. Qarabağı işğaldan azad etməyimiz, xüsusilə keçən ilin sentyabrında həyata keçirdiyimiz antiterror əməliyyatı bəzi qüvvələri narahat edib. Bu fikirləri Prezident İlham Əliyev Türkiyə Böyük Millət Məclisinin millət vəkili Mövlud Çavuşoğlunu qəbul edərkən deyib.
Halbuki son günlər həm Birləşmiş Ştatların, həm də Avropa İttifaqının yüksək vəzifəli şəxsləri onların təşəbbüsü ilə baş tutan telefon danışıqları əsnasında bizi inandırmağa çalışmışlar ki, bu görüş Azərbaycanın əleyhinə deyildi, Prezident İlham Əliyev vurğulayıb. Prezident qeyd edib ki, lakin biz bunun Azərbaycanın və Cənubi Qafqazda işbirliyinin əleyhinə olduğunu bilirik. Bu ayrıcı xətlərin yaradılması və ölkəmizi təcrid etmək məqsədi güdür. Mən hər zaman deyirdim və deyirəm ki, biz haqq yolundayıq. Öz əzəli torpaqlarımızı bütün beynəlxalq qanunlar çərçivəsində hərbi yolla azad etmişik deyə dövlət başçısı vurğulayıb. Prezident İlham Əliyev həmçinin qeyd edib ki, o vaxtdan bu günə dək bizə olan təzyiqlər durmadan davam edir. Avropa Parlamenti təhqirlə dolu çirkin qətnamələr qəbul edib. Aşpa nümayəndə heyətimizi səs vermə hüququndan məhrum edib. Bunlar çox mənfi fəsadları gətirə biləcək addımlardır və bunun yeganə səbəbi Qarabağ işğaldan azad etməyimizdir. Azərbaycan-Türkiyə birliyini pozmaq istəyənlərin arzuları puç olacaq. Bu sözləri də Prezident İlham Əliyev Mövlud Çavuşoğlunu qəbul edərkən deyib. Prezident vurğulayıb ki, Türk dünyası bizim bir ailəmizdir və biz bu istiqamətdə çalışmalıyıq. Prezident İlham Əliyev dünyada önəmli liderdir. Bu fikirləri isə Mövlud Çavuşoğlu Prezident İlham Əliyevlə görüşündə bildirib. O qeyd edib ki, siz dünyada önəmli bir lidersiz və sizin Türk dünyasının güclənməsi istiqamətində atdığınız addımlar bütün Türk dünyasına bəllidir. Bugün Brüsseldə Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistanın üçtərəfli formatda görüşü keçiriləcək. Bu görüş regiondakı proseslərə ciddi mənada təsir edəcək. Bu fikirləri isə Milli Məclisin bugün keçirilən iclasında deputat Elman Nəsirov deyib. Deputat bildirib ki, Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken və Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Prezident İlham Əliyevə zəng edib. Bunu göstərir ki, Prezident İlham Əliyevin nüfuzuna böyük hörmətlə yanaşırlar. Prezident qəti və prinsipial şəkildə bildirdi ki, bu görüşdə bizi narahat edən cəhət bu görüşə hazırlıq prosesində Ermənistana hərbi dəstək, Ermənistanla keçirilən hərbi təlimlər, Avropanın sülh fondu tərəfindən Ermənistana maliyyə yardımı göstərilməsi məsələlərinin müzakirə olunmasıdır. Bu regiona sülh gətirmir, çox ciddi problemlərin yaranmasına şərait yaradır. Ümid edirik ki, onlar prezidentin bu məsələlərlə bağlı prinsipial mövqeyini nəzərə alacaq və Azərbaycan əleyhinə heç bir qərarın qəbul edilməsinə yol verməyəcək deyə millət vəkili qeyd edib. Xankəndidə təslim olan separatçıların ələ keçirilən 35 illik məxfi qovluqları xalqımıza qarşı törədilən terror aqlarını ifşa edəcəyi bu barədə Milli Məclisin bugün keçirilən iclasında Parlamentin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc bildirib. Deputat vurğulayıb ki, ölkəmizə dini və siyasi casusluğa cəlb olunanlar, o cümlədən Londonda və Tehranda səfirliyimizə hücum edənlər eyni qüvvələrdir. Lakin hamı bilsin ki, vətən müharibəsi işğalçılarla bərabər terror üzərində də qələbədir. Ona görə təklif edirik ki, Türk Dövlətləri Birliyi ilə eyni məqsədli beynəlxalq terror şəbəkələri PKK, IŞİD və erməni terroruna qarşı yeni Türk antiterror mərkəzi yaradılsın. Azərbaycan Şimali Kipr Türk Cumhuriyyəti parlamentləri arası əlaqələr üzrə işçi qrupu yaradılıb. Bununla bağlı qərar layihəsi Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılıb. Qərar layihəsinə əsasən Azərbaycan Şimali Kipr Türk Cumhuriyyəti parlamentləri arası əlaqələr üzrə işçi qrupunun yaradılması təklif olunur. Qərar layihəsi səs verməyə çıxarılaraq bir oxunuşda qəbul edilib. İşçi qrupunun rəhbəri Cavanşir Feyziyev olub. Azərbaycan növbəti optik müşahidə peykini 2026-cı ildə orbitə buraxacaq. Bu barədə Azərkosmosun idarə heyətinin sədri Samiyyəddin Əsədov jurnalistlərə açıqlamasında deyib. O qeyd edib ki, iqlim dəyişikliyi ilə bağlı əldə olunan məlumatların məhz 60%-i kosmosdan əldə olunan informasiyalardır. Əsədov bildirib ki, hazırda kosmik agentlik işğaldan azad olunan ərazilərdə bütün parametrlərə uyğun olaraq fəaliyyətini davam etdirir. Sədr həmçinin növbəti peyk layihələrinin davam etdirildiyini də bildirib. Növbəti optik müşahidə peykini 2026-cı ildə orbitə buraxmağı düşünürük. Ermənistan Azərbaycanla normallaşma prosesinə sadiqdir. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Brüsseldə Avropa İttifaqı Birləşmiş Ştatlar Ermənistan üçtərəfli görüşündən əvvəl mediaya açıqlamasında bildirib. Biz 1991-ci il Almata bəyanatına uyğun olaraq suverenlik və ərazi bütövlüyü prinsipləri əsasında Azərbaycanla normallaşma prosesinə sadiq qalırıq. Ermənistan həmçinin Almata bəyanatı əsasında sərhədlərin delimitasiyasına və regional kommunikasiyaların ölkələrin suverenlik prinsipi əsasında açılmasına sadiqdir deyə Paşinyan vurğulayıb.
Avropa İttifaqı Ermənistana 270 milyon avro, Birləşmiş Ştatlar isə 65 milyon dollar yardım ayıracaq. Bu barədə Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken Brüsseldə Avropa İttifaqı Birləşmiş Ştatlar Ermənistan üç tərəfli görüşündən əvvəl bildirib. Blinken qeyd edib ki, biz Ermənistan xalqının gələcəklə bağlı baxışlarını bölüşürük və bu ölkənin güclü, müstəqil və qonşuları ilə sülh şəraitində yaşamasını istəyirik. Biz sülhün olduğu Cənubi Qafqaz istəyirik. Birləşmiş Ştatlar və Avropa İttifaqı bu sayılarının həyata keçməsinə tərəfdaşdır, deyə Blinken qeyd edib. O, Ermənistan hökumətinin islahatlarını dəstəklədiklərini və bu istiqamətdə investisiya qoyduqlarını bəyan edib. Belə ki, 2023-cü ilin büdcəsindən bunun üçün 65 milyon dollar ayrılıb ki, bu da 2 il əvvəllə müqayisədə daha çoxdur. Blinken Ermənistanın iqtisadi və siyasi dayanıqlığının güclənməsi üçün dəstəyi davam etdirdiklərini vurğulayıb. Kreml bugün Brüsseldə keçiriləcək Ermənistan Avropa İttifaqı və Birləşmiş Ştatlar arasında danışıqlara nə vaxt qiymət verəcəyini açıqlayıb. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov ölkəsinin aparılan danışıqlara görüş barədə rəsmi bəyanatların ortaya çıxmasından sonra qiymət verəcəyini söyləyib. Biz bu görüşün tam gündəliyini hələ bilmirik. Baxmayaraq ki, müəyyən məlumatlar var deyən Kremlin sözçüsü, erməni tərəfinin transatlantik inteqrasiya mövzusu ilə bağlı bəyanatlarını gözləməyə çağırıb. Mərkəzində yazıcı, təqiqatçı, hüquqşünas və sabit millət vəkili Cahangir Hüseyin Əfşarın 70 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbirdə yazıcının 3 illik düşüncələrim, xatirələrim və mülahizələrim adlı kitabının imza günü və eləcə də yazarın 4 ömür yolundan bəhs edən Ömürdən Anlar Cahangir Ömür adlı sənədli filmin təqdimatı keçirilib. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi və Azərbaycan Yazıçılar Birliyinin təşəbbüsü ilə keçirilən tədbirdə yazıcının sənət dostları, oxucuları və kino həvəskarları iştirak edib. Əsas məqsədimiz dünya azərbaycanlılara çağırışdır ki, onlar təhsilə gəlsinlər, gələcəkdə beynəlxalq hüquq səviyyəsində Azərbaycanın problemlərimizi həll eləyə bilək. Ancaq hüquqla çağırış eləyirəm, yəni beynəlxalq hüquqçuyam mən bildiyiniz kimi. Və kitabımı da həm Azərbaycanın suverenliyinin bərpasına, həm də Azərbaycanın bütövlüyünə həsr etmiş. Cahangir Hüseyin Əfşar bizim əvvəla çox görkəmli bir ictimai, siyasi xadimdir və çox təcrübəli bir ziyalımızdır bizim. Azərbaycanın tarixini, mədəniyyətini, elmini yaxşı bilən bir hüquqşünasdır, yəni ixtisas etibarilə, amma bu hüquqşünaslıq onun üçün bir növ vasitədir. Yəni, Azərbaycan tarixinə münasibətdə, Azərbaycanın o qədim mədəni irsinə münasibətdə Cahangir müəllim ona bir varislik sahib çıxmaq iddiası ilə yazır əsərlərini.
Bəzən biz tarixdən yazırıq, tarixdən yaza yaza tarixi özümüzdən uzaqlaşdırırıq. Amma Cahangir müəllimin o vətənpərvəri hissi tarixi bizim üçün müasirləşdirir. Ey vətənim, qarı düşmən bağrını alqan elədi, soydu rəzalətlə sənin zülümlə talan elədi, bağlarını vurdu xəzan gör necə viran elədi, zülmət söküb dondu zaman, Azərbaycan, ey torpağlı əlim ərcan, Azərbaycan, mən verərəm uğrunda can, Azərbaycan, Azərbaycan. Bugün biz Cahangir Hüseyn Əfşarın 70 illik yubileyinə yığılmışıq. Və bu yubileydə Cahangir müəllimin həm 3 cilddən ibarət kitabı təqdim olunacaq. Kitabın adı Düşüncələrim, Mülahizələrim və Xatirələrim kitabıdır. Və mənim Cahangir müəllim haqqında çəkdiyim ssenarisi Zərnişan Turan olan Cahangir Ömrü, Ömürdən Allah Cahangir Ömrü adlı filmimizin təqdimatı olacaq. Cahangir müəllimin həyat yaradıcılığı çox keçmək keçili olub, çox maraqlı bir insan olub. O, Qarabağla bağlı, Qarabağ döyüşlərlə bağlı, dünyaya baxışları ilə, dünyaya fərqli düşüncəsi ilə bağlı çox mülahizələri var bu filmdə. Mən 2000-ci ildə Mərkəzi Çağırış Bilməsi üzvü seçildim Sadrabat sahibi seçki dairəsində və siyasət aləminə gəldim. Başlayıb 88-ci ilin fevral ayında. Keçən ilin may ayının 18-də biz bu qarın səvində səbəs keçəndə qaldırıb baxa bilərsiniz. Mən çıxış eləmini göstərdim ki, gəlin dövlət şurası yaradaq. Cahangir müəllim uzun, çox keşməkeşli yol çəkib. Azərbaycan ziyalıları içərisində mən isə bilirəm ki, öz yerini tutub. Niyə görə? O müəyyən bir, bizdə deyərlər ki, bir təqavüdə çıxırlar. Bu təqavüdə çıxmayan adamdır. O, yaşamaq, yaratmaq devizi ilə bu dünyaya gəlib. Ona görə hər ildə 2-3-4 dəfə mən onu görmüşəm kitabların təqdimatını, bu gün filmin təqdimatını. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Xuzistanda zəlzələ oldu. Tehranda evlərin kirayə haqqı kəskin artdı. Ramazan ayına görə onlarla iş yeri bağlandı. Prezident, Azərbaycan-Türkiyə birliyini pozmaq istəyənlərin arzuları puç olacaq. Paşinyan, Ermənistan-Azərbaycanla normallaşma prosesinə sadiqdir. Belə, hörmətli tamaşaçılar, bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Sabah yenidən görüşmək ümidilə, salamat qalın.